İctimai nəqliyyatdan mən az istifadə edirəm. Belə bir problem deyəndə, ümumiyyətlə nəqliyyatda problem var. Cürbəcür tıxaclar, zatlar belə o öz yerində. Mən indiki ictimai nəqliyyatda problem demək olar ki, görmürəm. Məsəl üçün, problem mən metroda bir o qədər görürəm, metroda. O da nə ilə əlaqədardır? Hələ bilginən ki, cəmaat çoxalıb, çox istifadə edən olur. Ancaq bu, biraz genişliyi olsa, biraz vaqonlar çox olsa, tez-tez geçsə, belə olmaz yəni. İctimai nəqliyyatın bütün növlərindən istifadə edirəm. Ən çox istifadə etdiyim avtobus 53-29-dur. Belə narazıçılığım yoxdur. Amma metrolarda narazıçılığım odur ki, düşəndə düşənə yol vermirlər və minməyə də imkan olur. Avtobusda sıxlıq olur və xətlər belə deyək, gecikmə olur. Bəli, olanda olur. Sıxlıq çox olur məsələn. Balaca avtobus olur, o qədər adam minir ki, yəni nəfəs almaq olur. Bəs qiymətlər necə sizi qalır? Qiymətlər yaxşıdır, hə. Sizə 20 qəpik çox deyil. Xeyr, yaxşıdır. Nəqliyyatlardan bəri istifadə edirəm metro, avtobus, yəni fərq eləmir, hamı bütün növlərindən istifadə edirəm. Ən çox narahat edən sıxlıqdır, çox adam olur. Çox adam olduğuna görə də gecikmələr olur. Çünki məsələn qatar gəlir, ona minmək olmur, çox adam olur da, yəni sıxlığa görə. Belə başqa problem yoxdur, yəni qiymətlər normal, gecikmə olmur, ən çox sıxlıq, çox adam var. İctimai nəqliyyatın daha çox İctimai nəqliyyatdan istifadə edirik, daha çox avtobusdan. Avtobuslarda ki, yarandan ən çox böyük problemlər də ki, xəttə gec-gec buraxılmalarıdır. O da ki, şəhər daxili yox, Bakı kəndlərinə gedən yollarda olur. Bəs metroda hər hansı bir problem yüzləşmişsiniz yoxsa? Yox. Bəs tələbələr üçün sizcə pulsuz olsa? Yaxşı olar. Yaxşı olar. Mən ən çox ictimai nəqliyyatdan, metrodan istifadə edirəm, amma heç bir problemlə üzləşməmişəm. Çox şükür ki, yaxşıdır hələlik. Bəzi tələbələr bildirir ki, məsələn, ictimai nəqliyyat tələbələr üçün pulsuz olsun. Sizcə bu addım atılsa? Olsa daha gözəl olardı. Əlbəttə ki, güzəşli şərtlər olsa daha gözəl olar. Düşünürsünüz, Azərbaycanda ictimai nəqliyyatda heç bir problem yoxdur? Olmağını ola bilər, bəlkə də var, amma üzləşməmişəm də. Üzləşməmişəm. Demək olar ki, onda siz şəhərin mərkəzində yaşayırsınız, onunla bağlıdır. Bəli, bəli. İctimai nəqliyyatda ən çox sürücülərin kobudluğu mənalat eləyib dəfələrlə. Təbii ki, biz tələbəyi ictimai nəqliyyatlardan çox istifadə edirik, metrodan, avtobuslardan çox istifadə edirik. Ən çox mənə narahat edən sürücülərin kobudluğu olub həmişə. İnsanlarla yəni rəftarı bacara bilmirlər. Sonra metrolarda insan sıxlığı dəhşət çox olur. İnsanlar metron qapılarından. Məncə yəni metrolarda qatarları artırsalar daha yaxşı olar, çünki insanlar sıxlığa düşürlər. İş saatlarına gəlmək, iş saatlarından evə getmək dəhşət çox sıxlıq olur. Qatarları artırsalar yaxşı olar məncə. Qiymətlər necə? Qiymətlər məncə normaldır qiymətlər. Yəni bir tələbə üçün gündə 40 qəpik yəni hər çox böyük deyil. Məncə yox.